Salam, xoş gördük sizləri əziz tamaşaçılar. Arandan Kəpəzə verilişinin növbəti sayında yerli seçkilərin nəticələri və bələdiyyələrin yeni tərkibinin formalaşdırılması mövzusuna toxunacağıq. Xatırladım ki, 2019-cu il dekabr ayının 23-də Azərbaycan Respublikasında yerli seçkilər həyata keçirildi və bu seçkilər nəticəsində artıq növbəti yerli idarəetmə orqanları olan bələdiyyələr formalaşdırıldı. Bələdiyyələrin təcrübəsi artıq 20 illik bir müddəti əhatə etmiş oldu. Bilirsiniz ki, 1999-cu ildə dekabr ayında ilk bələdiyyə seçkiləri keçirilmişdi Azərbaycan Respublikasında. O vaxtdan indiyənədək Azərbaycanda yerli özünü idarə qurumlarının, yəni bələdiyyələrin formalaşdırılması üçün kifayət qədər qanunvericilik bazası yaradılmışdı. Həmçinin xatırladım ki, yerli idarəetmə formasının Azərbaycanda tətbiqi hələ 1995-ci ildə Azərbaycan müstəqil ölkə olaraq ilk konstitusiya qəbul edildikdə konstitusiyamızın 9-cu fəslində məhz yerli özünidarəyə aid xüsusi bölmə yer almışdı. Və bundan sonra Azərbaycan Respublikasında bələdiyyələrin statusu haqqında qanun, bələdiyyələrin mülkiyyətinin formalaşdırılması ilə bağlı bir sıra qanunvericilik aktları, bələdiyyə torpaqları haqqında qanun və digər qanunvericilik aktları qəbul olunmuşdur ki, və bu günləri də həmin qanunlar əsasında Azərbaycanda yerli özünidarə orqanları olan bələdiyyələr fəaliyyət göstərirlər. Azərbaycanda bələdiyyələrin fəaliyyətinin tənzimlənməsi üçün müvafiq normativ aktlar və qanunvericiliyin formalaşması ilə bağlı son, demək olar ki, 1606 bələdiyyə vardı Azərbaycan Respublikasında və xatırladım ki, artıq növbəti, yəni ötən ilin dekabrında keçirilmiş növbəti yerli seçkilərdə məhz 1606 bələdiyyə qurumuna 15156 bələdiyyə üzvü seçilmiş oldu. Və bildiyiniz kimi, bələdiyyələrin formalaşdırılması, bələdiyyələrin ərazisində yaşayan əhalinin say tərkibinə uyğun olaraq demək, seçilir. Mərkəzi Seçki Komissiyasının rəsmi məlumatına görə məhz bu seçkilərdə, yəni bu yerli seçkilərdə 125 seçki dairəsinin 118-də yerli seçkilər baş tutmuş hesab olundu. Xatırladım ki, yəni 125 seçki dairəsindən 7 seçki dairəsi işğal altında olan ərazilərdə olduğuna görə, yəni orada bələdiyyələrə yerli seçkilər keçirilmir. Bildiyiniz kimi Dağlıq Qarabağ işğalçı Ermənistan qüvvələri tərəfindən işğal olunduğundan, yəni həmin ərazilərdə bələdiyyə seçkilərinin keçirilməsi mümkün deyildi. Yerli özünidarə haqqında Avropa xartiyası və Azərbaycanın da qoşulduğu bu xartiyanın Avropa Şurasında müzakirəsi və o cümlədən bu beynəlxalq konvensiyanın müddalarına əməl edilməsi ilə bağlı biz əvvəlki verilişlərimizdə də tamaşaçıların diqqətinə bir sıra məqamları çatdırmışdıq. Bugün çox, yəni ölkəmiz üçün və ümumilikdə əhali üçün çox mühüm və əlamətdar hadisə olan yerli seçkiləri müzakirə edəcəyik. Bunun üçün verilişimizə qonaqları dəvət etmişik. Verilişimizin qonaqlarını sizlərə təqdim eləyirəm. Yevlax rayon Qoyun Minəsi Bələdiyyəsinin yeni tərkibi, yəni seçilmiş tərkibi, daha çox bu seçkidə, yəni ən çox səs yığan İlqar Süleymanov. Digər qonağımız ikinci səs yığan Azadi Süleymanovdur. Və xatırladım ki, Yevlax rayonu Qoyun Minəsi Bələdiyyəsinin digər üzvləri də 9 nəfərdən ibarətdir və o üzvlərdən bir neçəsi də bizdə auditoriyada iştirak eləyirlər. Sizləri də salamlayıram və
auditoriyada verilişimiz boyu verilən suallara cavablandırmaq və o cümlədən öz fikir və təkliflərini bildirəcəklər. Əziz tamaşaçılar, ilk olaraq bələdiyyələrin formalaşdırılması, yerli özünü idarənin daha da təkmilləşdirilməsi istiqamətində atılan addımlar və bu ilk olaraq seçkilərdən başlayır. Yəni, düzgün, qanuni və rəqabətli şəffaf seçkinin keçirilməsi baxımından qoyun minəsində keçirilən bələdiyyə seçkiləri ictimaiyyətin diqqətini cəlb elədi və burada sözün həqiqi mənasında əhalinin seçkidə iştirakçılığı daha çox demək diqqəti cəlb etdi. O baxımdan demək bu seçkilərdə qoyun minəsi ərazisində keçirilən bələdiyyə seçkilərlə bağlı ilk olaraq seçkilərdə daha çox səs yığmış və sədr postuna iddialı İlqar müəllimə, İlqar Süleymanova söz verirəm. O demək seçkilərlə bağlı öz fikirlərini bildirəcəkdir. İlqar müəllim, seçkilərin sizin ərazinizdə maksimal rəqabət şəraitində keçirilməsinin səbəbi nə idi? Burada bir xüsusi bir özəllik varmı? Buyurun. Mənə söz verdiyiniz üçün təşəkkür edirəm. Bütün tamaşaçıları salamlayıram. Qoyun binəsi kəndində demək olar ki, bugünə kimi biz namizədlik verməyənə kimi kətdə bələdiyyə adlı deyilən bir qurum var idi, bələdiyyənin torpaqları yox idi. Demək olar ki, ancaq bələdiyyənin özünün adı var idi. Heç bir kənd əhalisi üçün onun heç bir xeyri yox idi. Demək olar ki, kətçinin hətta bələdiyyə keçmiş bələdiyyələr, hətta kətçinin mal örüşü deyilən yer var, balöz. Bu kətçinin elə bilək ki, çörək təhnəsi deməkdir də. Kətçi bu malları günüz gedib orada otarardılar, növbəli şəkildə axşamlar evlərinə gətirərdilər. Hətta bələdiyyə kənd cəmaatını dövlətimizdən tamamilə küstürmüşdülər. Çünki kətçinin örüş yerini əkin sahəsinə çövürmüşdülər. Bələdiyyənin öz torpaqları ola-ola, hətta kətçinin örüş torpaqlarından istifadə edirdilər. Üzr istəyirəm. Demək, örüş torpaqları, yəni qanunla tənzimlənir də. Bələdiyyə torpaqları, bələdiyyə torpaqlarının idarə edilməsi qanunla tənzimlənir. Bəli. Yəni, həmin örüş üçün nəzərdə tutulmuş torpaqları əsassız və qanunsuz olaraq kimlərəsə icarəyə vermişdilər, eləmi? Bəli, demək olar ki, icarəyə vermişdilər. Biz yenə də suallarla qayıdacağıq. Və növbəti sualım Azadi müəllimədir. Azadi müəllim, sizin də kifayət qədər nüfuzunuz və kənd cəmaatı arasında hörmətiniz var. Kənddə əslində, belə deyək, yeni bələdiyyənin formalaşdırılması üçün əhalidən hansı dəstəyi, hansı köməyi aldınız? Yəni, mən də təşəkkür edirəm. Seçki öncəsi olan. Təşəkkür edirəm verilişə dəvət etdiyinizə görə. Azərbaycanda 2019-cu ilin dekabrın 23-də 5-ci çağırış bələdiyyə seçkiləri keçirildi və Yevlax rayonunun əhalinin sayına görə ən böyük kəndi olan Qoyun Minəsi kəndi də bu proseslərdə fəal iştirak elədi. Bildiyiniz kimi Qoyun Minəsi kəndində böyük bir problemlər vardı. Bələdiyyə seçkilərindən öncə Qoyun Minəsi kəndinin əhalisinin əsas dolanışığı olan örüş yerlərini zəbt eləmişdilər, problemlər həll olmurdu. Cəmaat narazı idi, cəmaat köhnə bələdiyyənin fəaliyyətindən demək olar ki, görmürdü. Ona görə də cəmaatın böyük dəstəyi ilə yeni bir qüvvələrin bələdiyyə seçkilərində iştirak eləməsinə şərait yarandı. Və belə namizədlər demək olar ki, öz namizədliyini sürdü. Bəlkə də inanmarsız Yevlax rayonunda yeganə kənd idi ki, 34 nəfər namizəd bələdiyyə seçkilərində iştirak edirdi. 9 yerə 34 nəfər bəli. Bu, görünməmiş bir nəticə idi və əhali səs vermədə səhər saat 7-dən iştiraka başladı. Hətta gecə saat 2-nin yarısına qədər, nəticələr elan olunana qədər əhali həmən proseslərdə fəal iştirak elədi. Əhali öz gələcəyinə səs verdi. Etibar elədiyi, sınadığı, tanıdığı insanlara səs verdi və o səsin nəticəsində də əhalinin istədiyi adamlar keçirilən demokratik seçkilər nəticəsində qalib gəldilər və bələdiyyə üzvü oldular. Bu, demək olar ki, mən belə bir demokratik şəkildə keçirilən seçki görməmişdim. Təşəkkür edirik.
İndi biz növbəti sualla auditoriyaya müraciət eləyəcəyik. Siz də məhz Azərbaycanda keçirilən yerli seçkilərin müşahidə etmişsiniz və bu seçkilərin fəal iştirakçısı olmuşsunuz. Sizin kənddə şəxsən keçirilən seçkilərin özəlliyi və o seçkilərin özündən əvvəlki yerli seçkilərdən fərqi ilə bağlı fikirləriniz maraqlı olardı tamaşaçılarımız üçün. Özünüzü təqdim eləyin, əvvəlcə mikrofon buyurun. Dadaşov Teyib, Yevlax rayonu Qoyun Binəsi kəndində anadan olmuşdur. Bələdiyyə üzvüsüz həm də? Bəli. Aha. Həm də Qarabağ əhalisiniz. Bəli, Qarabağ əhali olduğum üçün. Bəli, çox yaxşı. Siz bu seçkilərin, əvvəlki yerli seçkilərdən fərqi nədə idi? Bax, belə çox rəqabətli mühitdə keçməsini necə təsvir eləyərdiniz? Cəmaat narazı olduğu üçün zərurət yarandı. Zərurətdən də cəmaatın tələbi ilə bizi bələdiyyə üzvlüyünə namizəd göstərdilər. İndi bələdiyyə üzvü olaraq hansı fəaliyyəti planlaşdırırsınız siz ki, hansı problemləri həll eləməyi düşünürsünüz? Birinci problem qoyun binəsində maliyyə problemidir. Bələdiyyənin yəni formalaşması üçün maliyyə problemi var. Bələdiyyənin təhvil götürəndən sonra, təhvil təhsilindən sonra görüləsi işlərimiz çoxdur. Maliyyə problemlərini həll eləyəndən sonra yəni elə başa düşürəm ki, İşlər yoluna düşəcək. Maliyyə yəni yerli vergilərin yığılması və digər alternativ variantlardan istifadəni nəzərdə tutursunuz, deyilmi? Bəli. Aha, təşəkkür edirik, deyib müəllim. Və biz yenidən İlqar müəllimə ünvanlayırıq sualı. İlqar müəllim, yerli, təbii ki, yerli vergilərin toplanması, bələdiyyə büdcəsinin formalaşması hansı imkanları yaradacaq? Məsələn, kənddə yerli problemlər çoxdur da dediyiniz Bəli. Kimi. Təbii ki, bu problemləri xahiş eləyərdik sadalıyasız və sonra adekvat olaraq planlarınızı ortaya qoyardınız ki, hansı işlər görüləcək? Biz bu günləri onu izah eləyə bilərik ki, 86-cı ildən bəri Qoyun Binəsi kəndində heç bir dövlət əhəmiyyətli, heç bir obyekt və ya bir tikili heç nə olmayıbdır bugünə kimi. Hal-hazırda bizim kəndimizdə bu dəqiqə içməli su qıtlığı baş verir. Artizanlar öz istismar müddətini başa vurubdur. Ondan sonra kəndimizin xəstəxanası yoxdur ön sırada. Həkim məntəqəsi olur. Bəli, həkim məntəqəsi yoxdur. Bağçası yoxdur demək olar ki, mədəniyyət evi yoxdur. Ondan Amma əvvəllər Sovet dövründə olmuşdu. Bəli, Sovet dövründə olmuşdu. 86-cı ildən bəri onu demək istəyirəm ki, kəndimizdə heç bir yenilik olmayıbdır. Olanlar da öz istismar müddətini başa çatdırıbdır. Bu günlərimdə hətta gələcəyə doğru bizim kənddə inam yox idi. Sağ olsun cənab prezidentimiz ki, bu islahatlar nəticəsində Yevlax rayonuna yeni təyin elədiyi başçının sayəsi nəticəsində bizim Qoyun Binəsi kəndində gözəl şəffaf seçki keçirildi. Hamı gördü. Bu seçkinin nəticəsi çox yüksək səviyyədədir. Xalq gələcəyə inanır. Gələcəyə doğru xalqda əhval ruhiyyə günü-gündən yüksəlir. Sizin də üzərinizə düşən əsas məsuliyyət ondan ibarətdir ki, xalqın o inamını bəli, doğruldasınız. Doğruldaq, bəli. Təşəkkür edirik. Çox sağ olun. Bəli, çox sağ olun. Əziz tamaşaçılar, xatırladım ki, yerli problemlərin həllinə qanunla böyük məsuliyyət daşıyan yerli bələdiyyələr bu məsuliyyətlə yanaşı müvafiq səlahiyyətlərə malik olmalıdırlar. Yəni, biz son dövrlər apardığımız müşahidələrdən də belə bəlli olur ki, bələdiyyələrin əksəriyyəti demək olar ki, yəni onlara verilən səlahiyyətlərin azlığından şikayətlənirlər. Bələdiyyə səlahiyyətlərinin artırılması və mövcud səlahiyyətlərdən yetərincə istifadə edilməsi üçün bələdiyyələrə imkanlar yaradılmalıdır. Azadi müəllim, bələdiyyələrə hal-hazırda mövcud olan səlahiyyətlər hansı səviyyədədir
və o cümlədən bələdiyyələrə əlavə hansı səlahiyyətlər verilməlidir ki, onlar əhalinin yerli problemlərini həll edə bilsin? Bələdiyyə büdcəsi ilə bağlı fikirləriniz maraqlı olardı tamaşaçılarımız üçün. Bələdiyyə büdcəsi bələdiyyə və şəxsi torpaqlardan yığılan pulla müəyyənləşir. Çox təəssüf ki, yerli vergilərlə. Bu çox azdır. Hı-hı. Bu yığılan vergilər ümumiyyətlə il ərzində 8-10 min maaş səviyyəsində olmur. Bu da sədrin maaşı. Bəli, iki nəfər maaş alarsa bunu ödəyir. Və bu da əlavə bu pullar da demək olar ki, elə böyük illər vardır ki, bu pullar ödənilmir. Bələdiyyə torpaqları da örüş sahələridir, başqa adamlara verilib, bunlar da ödənilmir. Aha. Çox adam çox icarə haqqı da. İcarə haqqları çox az ödənilibdir. Xalqsa bələdiyyə üzvlərindən yeni yaranan komandadan nə isə gözləyir. Gözləyir ki, islahatlar keçir ölkədə, bu islahatların bir nəticəsi olaraq nəsə işlər görülsün. Amma bu kiçik bələdiyyə büdcəsi ilə islahatlar eləmək qeyri-mümkündür. Və həm də, üzr istəyirəm, bir dəfə də biz rast gəlmişdik bu məsələyə ki, bütün, baxmayaraq ki, il be il inflyasiya ilə və digər səbəblərlə əlaqədar bütün vergi və ödənişlər zaman-zaman dəyişiklik olunub. Amma bələdiyyələr 99-cu ildə necə qalıbdırsa o vergilərin həcmi elə də qalıbdır. Yəni, bəli, dəyişirilməyib. Bunun özü də problem yaradır, bəli, elə deyilmi? Bir hektara nə qədərdir? Bəli, məsələn, bir hektara pay torpaqlarından 6 manat pul alınır il ərzində. İl ərzində. Çox az. Bələdiyyə torpağından da 30 manat pul alınır. Amma gedib kimsə kimdənsə bələdiyyə torpağını ya şəxsi torpağı icarəyə götürəndə bir ilin 300 manata götürür. 300-400 manata götürür. 500 manata. Və o 6 manat çox az, simvolik bir rəqəmdir. Çox azdır. Bu bələdiyyə torpaqlarında da ki, 30 manat çox azdır. Heç olmasa bunun 100-150-200 manat səviyyəsində olsa, çünki onu götürən şəxs ondan xeyli pul qazanır. Və o pullar da gəl yuxarı olarsa, bələdiyyə pulları yığılarsa, bələdiyyə də kəndin sosial problemlərinin həll olunmasına bir dəstək ola bilər. Məsələn, hansı küçədəki su yoxdur, o küçəyə 1-2 bulaq çəkilə bilər. Bizdə artizanlar kifayət qədərdir. Onu çəkib aparmaq olar. Təzə yaranan küçələrə bir neçə maşın qrabil töhmək olar, ya şəhid ailələrinə, imkansız ailələrə maddi yardım olunar. Bax, indi mütləq vəsait olmalıdır. Çox təəssüf ki, Azərbaycan bələdiyyələrində vəsait qıtlığı var. Başqa yerində qazanç yoxdur. Ona görə də mən elə başa düşürəm ki, dövlətimiz də bələdiyyələrin inkişafı üçün yeni qanunlar qəbul edəcək və bələdiyyələrin də əlavə səlahiyyətlər verəcək, əlavə qazanç mənbələri göstərəcəkdir. Eyni zamanda maddi yardımlar edəcək ki, bələdiyyə duruş gətirə bilsin və xalqın da etibarını qazana bilsin. Təşəkkür edirik. Qoyun Nəsi Bələdiyyəsinin sədri İlqar Süleymanov yeni seçilmiş bələdiyyənin perspektiv və cari problemləri ilə bağlı bir sıra məsələlərə toxundu və mən yenə də İlqar müəllimə müraciət edirəm. İlqar müəllim, bildiyimiz kimi demək, bələdiyyələrin səlahiyyətləri ilə bağlı sual oldu bunun öncəki sual. Bələdiyyələrin səlahiyyətləri yalnız ondan ibarət deyil ki, yerli əhalidən elə vergi toplamaqdan ibarət olsun. Çünki təbii ki, əhali bələdiyyədən həm də bir inam və etibar gözləyir. Bu etibar qarşılıqlı olmalıdır. Bəli. İnam olmadan vətəndaş inanmalıdır ki, onun bələdiyyəyə ödədiyi hər qəpiyin ona hesabatı verilir. İndi bu hesabatı siz nəzərdə tutursunuzmu növbəti gələcək fəaliyyətinizdə əhaliyə hesabat verilsin ki, bax, bu qədər pul yığılıbdır, bu qədəri acamat, bunun bu qədəri filan işə sərf olunub, bu qədəri bəhmən işə sərf olunubdur. Buyurun. Bəli, bəli. Biz Allahın köməkliyi ilə bu yeni işə başlayarkən bizim fikrimiz odur ki, ilk öncə bələdiyyəyə məxsus olan torpaqlar bələdiyyənin öz tabiçiliyində olsun. Bələdiyyə bunu özü əkib bişməlidir ki, bunun qazancını kəndin abadlığına xəştəsin. Kəndin, məsələn, bizim kətdə bu dəqiqə hal-hazırda elə bir insanlar var ki, heç bir torpaq, bir hektarda olsun torpaqları yoxdur, heç arda işləmirlər, heç ardan bir köpükdə olsun evlərinə pul gəlmir. Bunlar nə ilə dolanmalıdır? Bunların hamısını biz nəzərə alaraq, bu günlərin bizim fikrimiz odur ki, gələcək günlərdə Allahın köməkliyi ilə bələdiyyə torpaqlarında pambıq əkək, cənab prezidentimizin bu kənd təsərrüfatına ayırdığı dəstək, gəliri sahədir.
kətçilin dolanışığı üçün, kətdə iş yerinin yaranması üçün bələdiyyə torpaqlarını bələdiyyə əhməlidir. Orada istixanalar mı, pambıq mı, taxıl mı, meyvə bağları mı salınmalıdır ki, kənd cəmatı orada işləsin və evinə çörək pulu gətirsin. Təşəkkür edirik. Azad müəllim, yerli idarə etmə orqanlarına səlahiyyətlərdən danışdıq biz. Yerli idarə etmə orqanlarına verilən səlahiyyətlər Azərbaycan qanunvericiliyi ilə və o cümlədən Azərbaycanın qoşulduğu beynəlxalq səviyyəli konvensiya sayılan yerli idarə etmə haqqında Avropa xartiyasının müddalarına uyğundur. 18 maddədən ibarət olan həmin Avropa xartiyasına Azərbaycan onun bəzi müddaları istisna olmaqla ratifikasiya edibdir, qəbul olunubdur. Həmin demək bələdiyyələrin səlahiyyətləri haqqında Avropa xartiyasında xüsusi bir bənd var və həmin bənddə göstərilir ki, dövlət büdcəsindən vəsait ayırmaqla dövlət işlərinin həyata keçirilməsini bələdiyyələrə həvalə edə bilər. Bu, beynəlxalq konvensiyada da göstərilibdir. Yəni, bələdiyyə təkcə yerli əhalidən yığılan vəsait hesabına böyük işlər görə bilməz. Bundan ötürü, müvafiq işlərin həyata keçirilməsindən ötürü, təbii ki, bələdiyyələrə dövlət büdcəsindən də vəsait ayrılmalıdır. Mən demirəm, məsələn, dotasiya ayrılır əslində çox azdır o dotasiya. Bələdiyyələrin əksəriyyətinin fikri bundan ibarətdir ki, o dotasiya çox cüzi bir şeydir. İndi bu ildən də ötən ildən başlanılmışdır subvensiyaların verilməsi. Sizin fikrinizcə, ümumiyyətlə, bələdiyyələr dövlət büdcəsindən hansı ayırmalar əsasında vəsait ala bilər ki, o yerli problemləri həll eləyə bilsin? Buyurun. Bələdiyyələrə verilən səlahiyyətlər qanunla tənzimlənir. Və bələdiyyələr Azərbaycanda beynəlxalq konvensiyalara qoşulubdur. Düzdür, dövlət tərəfindən bələdiyyələrin inkişafı üçün hər il Milli Məclisdə yeni qanunlar qəbul olunur ki, bələdiyyələr inkişaf eləsin. Bələdiyyə təzə yaranan bir qurumdur, bunun büdcəsi çox məhduddur. Dövlət dəstəyi olsa, bələdiyyələrdə inkişaf olar, mütləq inkişaf olar. Məsələn, bəzi yerlərdə mən görürəm ki, bələdiyyələrə dövlət dəstəyi var. Bəzi qonşu dövlətlərdə, başqa yerdə bələdiyyələr vəsait ayırır. Orada bələdiyyələrin ixtiyarında istixanalar tikirlər, bəzi kiçik müəssisələr tikirlər, bəzi obyektlər tikirlər. Onların ixtiyarını sonra bələdiyyələrə verirlər ki, bələdiyyələr ondan gələn qazancdan öz fəaliyyətlərini formalaşdırsınlar və inkişaf etdirsinlər. Azərbaycan dövləti də qüdrətlənir, dövlətin büdcəsi gəlirləri artır. Biz elə inanırıq ki, Azərbaycan dövləti bu bələdiyyələrin inkişafı üçün perspektiv bir plan müəyyənləşdirəcəkdir. Hər bir bələdiyyə onun əhalisinin inkişafı müəyyənləşdiriləcək. Hansı ki, elə bələdiyyələr var ki, orada hətta torpaqdan da istifadə eləmək mümkün deyil də. Həmən o yerlərə kiçik mini zavodların tikilməsidir, sexlərin tikilməsidir, ya çörək sexlərinin mi, başqa sexlərin mi? Yəni, əhalinin... Ona görə də fikriniz var bundan bağlı, maraqlılar. Azad müəllim. Bu qəbirsanlıqlar dövlət tərəfindən bələdiyyələrə verilibdir. Kənd qəbirsanlıqlarında da bir hamıca yaxşı məlumdur ki, qəbrin qazılmasıdır, dəfn olunması hamısı əhalinin öz vəsaitləri edir. Bunu dövlətə ya bələdiyyə bir maaş pul keçirmir, amma böyük şəhərlərdə, Bakıda, başqa şəhərlərdə o vəsaitdən olur. O qəbirsanlıqlar, o yığılan vəsait həm orada texniki işçilər saxlayırlar qəbirsanlıqlarda. Həm də standartlı qaydalar tətbiq olunur. Yəni ora bərpa olunur. Amma bizdə indi məsəl üçün qəbirsanlığın böyük əksəriyyəti 4-5 kəndin bir qəbirsanlığı var. Kölköz basıbdır. Pərakəndəlidir. Kim harada gəlir aparır, dəfn edir. Qanun yoxdur. Qanun qəbul olunub, amma onun işləyən mexanizmi yoxdur. Deyirlər, apar qəbirsanlığa bir nəfər qarolçu qoyub. Qarolçunun ailəsi var, uşağı var, bu maaş almalıdır da. Bələdiyyənin də imkanı yoxdur ona maaş verməyə. Mən elə başa düşürəm ki, bu bir rayon səviyyəsində, dövlət səviyyəsində həll olmalıdır ki, heç olmasa böyük qəbirsanlıqlara bir nənə, iki nəfər texniki ştat ayrılsın. Hətta onlarda mollalara maaş verirlər. 400 manat maaş verirlər mollalara, 400-500 manat.
Amma biz bunlara 250 manat ödəmək haqqı səviyyəsində maaş verilsə və onların da tələb olunur ki, bu qəbirstanlıqları təmizləyin. Səhər saat 8-dən axşam saat 6-dan oturur orada. Birin harda lazımdır boş yerlər varsa oranı göstər, dəfn olunsun. Bəli. Standartlara uyğun olsun. Əslində icazə olmalıdır. Orada bir qayda qanun yaradılmalıdır. Kənardan gəlirlər, görürsən ki, pul verməyinə, məsələn Bakıdan götürür 5 min, 10 mindir qəbir yerləri, gətirir ucuz olduğuna görə burada bastırır. Qəbirstanlıqlar da yer məhduddur, dardır, əlavə yerlər saxlanılmayıbdır. Bəli, sizin sözünüzdə həqiqət var. Buna mütləq dövlət nəzarət olmalıdır. Ora vəsait dövlətdən tamamilə doğrudur. Bəli. Əslində bələdiyyə də dövlət qurumudur. Bəli, dövlət qurumu. Yəni var hökumət, bir var dövlət. Dövlət və hökumət məsələlərində bəzi insanlar bunu qarışıq dolaşıq salırlar. Yəni əhalinin özünün seçdiyi, seçim yolu ilə səlahiyyət verdiyi bələdiyyələr elə ən böyük dövlət qurumu sayılır. Dövlət qurumu, bəli. Yəni bu qeyri-hökumət təşkilatı deyil, bu. Bəli, bilirəm. Yəni bələdiyyə dövlət idarə etmə strukturudur. Bəli. Buna görə də yəni bu strukturun kifayət qədər səlahiyyəti olmalıdır. Bəli. Auditoriyadan xahiş eləyərdim bu məsələyə münasibət, xüsusilə Azadi müəllimin toxunduğu yəni bələdiyyələrin yerli problemlərin həlli ilə bağlı səlahiyyət məsələsinə fikrinizi bildirərdiniz. Buyurun. Səfərov Qəşəm Bəhmənoğlu. Bələdiyyə üzvüsünüz. Bəli, Qoyun Münəsi bələdiyyəsinin üzvüyəm. Aha. Fikriniz necədir? Bax, xüsusilə toxunduğu qəbirstanlıq məsələsinə. Burada nə təklifiniz ola bilər? Bələdiyyə üzvü kimi sabahları iclasda tutaq ki, o məsələ ilə bağlı. Bizim dövlətimiz də o haqda Milli Məclisə şey eləyibdi. Bəli. Əslində orada qəbirlər standart olmalıdır, bir qaydada olmalıdır. Ondan sonra bu heç respublikada yoxdur. Olmalıdır. Yəni bax belə şeylər hamısı nəzərə alınmalıdır. O düz deyir, gözətçiyə maaş verilməlidir ki, o gözətçi orada öz təmizlik işini apara bilsin. Yəni belə şeylər də. Və mən bir məsələyə də təşəkkür edirəm. Çox sağ olun. Bir məsələyə də, əziz tamaşaçılar, bir məsələyə də toxunmaq istərdim. Xüsusilə bu əhalinin ictimai işlərə cəlbi ilə bağlı məsələdir. Bu ta keçmişdən tarix boyu mövcud olubdur. Yadınızdansa Sovet dövründə qırmızı iməciliklər deyirdilər. O iməciliklər keçirilirdi. Bax, indi həmin iməciliklərlə bağlı. Əslində, bu, ictimai fəallığın artırılmasına yönələn addımdır. Bu, burada pis heç nə yoxdur. Bəli. Yəni, bələdiyyələr bəzi problemləri, hökm deyil ki, onu pulla və s. Elə məsələlər var ki, onu əl əməyi ilə həyata keçirmək mümkündür. Düzdür, Milqan? Bəli, bəli, bəli. Siz fikrinizi bildirin, sonra Azad müəllim deyər. Necə təşkil eləmək olar orada? Bizdə şəxsən bizim kətdə elə ata-babalarımızın dövründən bu mart ayında hamı bütün qəbirstanlıqda olan əzizlərini ziyarət eləməkdən ötəri burada bir iməclik deyilən bir şey. 3 gün müddətində hamı gedir öz əzizlərinin qəbirstanlıqda üstünü, böyrünü, başını kol-kosdan təmizləyirlər. Bu gözəl bir adətdir. Təmizləyən nə qədər olmasa, belə təmizliklər tez-tez olsa, lap yaxşı olar. Təkcə Noruz bayramında digər problemlərə də aiddir. Digər problemlər də cəmaət elə hərə öz küçəsində bu təmizliyə riayət eləsə, hərə öz qapısının demək olar da, öz küçəsində bu təmizliyə riayət eləsə, bu bizim üçün böyük bir... Bundan ötürü nə edirsiniz? Məsələn, qapı-qapı mı, küçə-küçə mi, gəzəsimiz, nə edirsiniz? Bəli, özümüzü, xalqı marifləndirmək lazımdır. Aha. Bunun üçün marifləndirmək lazımdır ki, hərə öz boyuna düşən yükü yerinə yetirsin. Bəli. Təşəkkür edirik. Azad müəllim, siz... Bu iməcliklər Sovet dövründə həmişə aprel ayında olurdu, indi də davam edir. Məsələn, kəndə girirsən, böyük kətdə 650 dənə təsərrüfat yerləşir, 700-ə yaxın təsərrüfat. Hara gəldi zivili tökürlər. Bunların zivilin daşınması üçün bir yer yoxdur. Yəni, indi biz bələdiyyə üzvü seçiləndən sonra kənddə bir neçə yerdə çox o zivilləri tökülmək üçün bir quyular gərək qazdıraq ki, orada töküb yandırsınlar. Sonra cəmaatdan... Yandırmaq olmaz əslində. Yəni, daşınmağına kömək edə bilər. Nəysə, ondan sonra küçələrə düz deyir. İndi bizim kənddə yoxdur. Qabaqlar mallarının, peynlərini gətirib küçələrə tökürlər. Sağ 12 sod, 20 sod məhlə yeri verirlərsə, çöl bələdiyyənindir, sənin deyil. Düzdür, indi bizim kətdə yoxdur, amma olarsa onlarla söhbət eləmək lazım. Yəni divardan çölə bələdiyyə bələ. Kəndin təmizliyini qorumaq lazımdır. Sonra qəbirstanlıqlar. Ekoloji problemlərdir. Bəli, bəli, bəli. Mən təklif edərdim ki, bir mart ayında
bələdiyyə üzvlərinin iştirakı ilə bir neçə maşın tapağın, bir 50 nəfər, 100 nəfər adamı yığağın könüllü prinsipinə gedən qəbirlərimizin üstünü təmizləyək. Bir gün, iki gün, daha gücümü çatan qədər. Heç olmasa lazımlı yerlərin o təmizləyəyin, açağın. Çünki, məsəl üçün, bu ildə bir dəfə olsa belə bu təmizlik işi ola bilər. Bu ictimai işlər. Sonra yolların qırağıdır. Hara gəldi zivil atırlar. Gələk cəmaatdan birinci marifləndirmə aparmaq lazımdır. Onlara ya bir plakatlar vurulmalıdır. İndi o yevlaqda zibil tökülənlərin qırağına vurublar ki, buranı zibilləməyin. Bu yaxşıdır. Belə plakatlar vurulmalıdır. Əhali ilə gündəlik söhbət olunmalıdır. Marifləndirmə işi. Marifləndirmə. Arxa nə gəldi tökürlər. Sənin həyətin var. Mən qeyd etdiyim kimi 12 sot. Elə həyət var 30 sot tükətdə. Qapında sən onları nə saxlaya bilərsən, aparıb kənara bir yerə tülə bilər. Çıxardır qapısından çürə tökür arxın içinə. Arxlar dolur. Bunda sonra deyilər ki, bələdiyyə işləmir, bələdiyyə bu arxı təmizləmir. Bu problemlər var da. Yəni, insanları marifləndirmək yolu ilə bu problemləri həll eləmək olar. Təbii. Təşəkkür edirik fikirlərinizə görə. İlqar müəllim, bir məsələ də ondan ibarətdir ki, belə çıxır ki, indiyənə qədər, yəni, sizdən əvvəlki bələdiyyələr bununla bağlı marifləndirmə işi nəinki aparılmayıb, heç ümumiyyətlə bir iş görülməyibdir. Yəni, əslində, İnsanların hamısı eyni ağla və eyni şuura malik deyil. Baxmayaraq ki, Allah-u Teala'nın təmənnasız olaraq insana verdiyi sağlıqlar və s. içərisində ağıl xüsusi önəm daşıyır. Ancaq heç kəs öz ağılından şikayətlənmir. Hamı özünü ağıllı hesab edir. Amma buna baxmayaraq, hər bir insan mütəmadi olaraq mariflənməlidir. Yəni, bələdiyyə həm də ondan ötürüdür ki, insanlara düzgün yolu göstərsin. Yəni, siz necə bilirsiniz? Yəni, ümid eləyirsinizmi? Sizə əhalinin çoxu, əksəriyyəti sizə səs verib. Bundan sonra problemlərin ortaya qoyulub, onun həlli yolunda sözünüz hamıya yetəcəkmi? Yəni, şəxsən qoyun minəsi kəndində, cəmaatın hamısına sizin sözünüz yetəcəkmi ki, onları kollektiv şəkildə bir yerə cəmləyib problemin həllinə yönəldə biləsiniz. Çox gözəl vurğuladınız. Bizdən əvvəl olan bələdiyyələr heç bir yerdə belə bir şey görünmüvdür. 5 il müddətinə bələdiyyə seçilirlər, 30 illik müqavilələrlə kəndin torpaqlarını satırlar ona buna. Qardaş, bu 5 il müddətində sən hələ bir xalqın hörmətini qazanarsan, qazanmayarsan biz bilmirik. Kəndin bütün torpaqları 30 illik müqavilələrlə icarəyə verilibdir. Və yaxud bəzi torpaqlar deyirlər ki, satılıbdır. Birinci, heç dövlət torpağı satıla bilməz. Bunlar satılıbsa, bunun pulu hara köçürülübdür. Bələdiyyəmizin şotunda heç bir vəsait yoxdur. Ondan sonra bələdiyyə bu neçə ildə ancaq fikri-zikri o olub ki, əkin sahələrinin təyinatını dəyişdiribdilər. Bunlar hamısı örüş yeri yazılıbdır. Ulu öndərimiz bizim kəndimizə gələrkən, o vaxt bizim kənddə 800 hektara yaxın pambıq əkilirdi. Bugünkü günlərin bizim kəndin o əkinə yararlı yerlərinin hamısı örüş sahələrinə çevrilibdir. Bunların hamısının təyinatı dəyişdirilibdir. Ondan sonra bugünə kimi bizim kənddə gənclər kənddən üst tutub gedirlər. Heç bir həyat yanı sahə ilə gənclər təmin olunmurlar. Bu gənclər ailə həyatı qururlar, bu ailə kiçik bir devlətdir. Bunlar da ayrı, adilini müstəqil yaşamalıdırlar. Bunun üçün bizim kətdə heç bir demək olar ki, bir 15-20 ildir heç bir məhlə yeri ilə təmin olunmurlar. Torpaq yoxdur ümumiyyətlə. Bəli, bu bələdiyyənin torpaqları, hətta kəndin böyründə, yaxınlıqda, bizə elə gəlir ki, bu kəndin böyründə gələcək nəsil üçün bir həyat, yəni sahələrin saxlanıbdır. Perspektiv inkişaf olmalıdır. Bəli, bəli, kənd irəli doğru getməlidir. Hətta heç qəbirsənlığın böyründə belə gələcək nəslimizi harada dəfn eləcək, onun üçün də heç bir yer qoyulmuyor. Bu yerlər hamısı bələdiyyə altında demək olar ki, hamısı icarəyə verilib, satılıb. Siz nə fikirləşirsiniz? Nəyə siz bu problemləri həll eləmək üçün? Necə planlaşdırırsınız? Biz bu günlərin bunu fikirləşirik ki, belə. Çox bələdiyyələr deyir ki, torpağı satmaq çox pis şeydir bələdiyyə üçün. Uzağı icarəyə ver, qoy daimi pul gəlsin. Bu torpağı satmaq niyə lazım? Niyə satın? Bələdiyyələrin çoxu da ona görə torpaq satan kimi tanınıbdır Respublikada. Bəli, çox gözəl vurğuladı. Çoxu da 5 il müddətinə seçilir, 30 ilə. Bu, hansı qanuna uyğundur, biz bilmirik.
Biz də bu günlərin belə fikirləşirik ki, kəndimizdə şəhid ailələr var, Qarabağ əllər var, veteranlar var, imkansız qadınlar var ki, kəndimizdə demək olar ki, 4-5 nəfər o evdə 2 xeylağı yoxdur. Bunlara hissə-hissə 2 hektar hərəsinə, 1 hektar bələdiyyə torpaqlarla onları təmin eləyək, onlar da özləri üçün bir çörə pulu oradan çıxartsınlar. Tamamilə doğrudur. Təşəkkür. Təşəkkür edirik. Azadi müəllim, bələdiyyə cari və perspektiv planları olur bələdiyyələrin. Və Qoy Məhəlləsi bələdiyyəsinin də cari və perspektiv planları içərisində, yəni gələcəkdə necə görmək istəyirsiniz Qoy Məhəlləsi bələdiyyəsini, bununla bağlı fikirləriniz maraqlı olar. Təşəkkür edirəm. Birinci bələdiyyə seçkilərindən sonra hələlik biz yeni bələdiyyə formalaşmayıb. Seçkilər keçirilir, bir gün formalaşacaqdır. Bu formalaşma başa çatandan sonra biz bütün sənədlərə baxmalıyıq ki, görək nə qədər nə bizim bələdiyyə torpağımız var. Biz o kartaları ələ almalıyıq, oturub fikirləşməliyik. Bizdə 15-20, bəlkə də 50-yə yaxın ailə var ki, evdə 2 oğlu var. Biri evlənib, ona məhlə yeri yoxdur. Məhlə yeri yoxdur. O məsələlər iclasda məclisdə müzakirə. Bəli, bir onlara məhlə yeri biz tapıb verməliyik. Sonra torpaqların böyük əksəriyyəti zəbt olunubdur, özü üçün mal-qara saxlayır. Cəmi bu boyutda kətdə 5-600 hektar torpaq əvəzinə deyilər ki, 30 hektar cəmi əkinə yararı torpaq var. Amma ömrü boyu 800-1000 hektar pambıq əkən bir kətdə indi deyilər 97 hektar cəmi pambıq əkilibdir. O torpaqları geri qaytarmaq lazımdır. O şəhid ailələrinə, imkansız adamlara, ya əhmək istəyənlər 2 hektardan, 3 hektardan bir neçə adama vermək lazımdır ki, əksin, becərsin, onun qazancından özü üçün, ailəsi üçün dolansın. Bax, bu perspektivlər bizdə bundadır. Sonra bizim başqa perspektiv planlarımız var ki, mütləq biz o deyilən müqavilələrə yenidən baxmalıyıq. Bəlkə də bizdə adamlar var ki, 20 il torpaq götürüb 1 manat pul ödəməyibdir. Tamamilə doğru. Bəli, bunları biz aydınlaşdırmalıyıq. Məsələn, mən yenə də deyirəm sizə, bəzən elə olar ki, o şeylər hətta belə deyək də, neqativ hallarla, korrupsiya ilə, rüşvətlə müşahidə olunubdur və o adamların əlində bəzən də ola bilər ki, qanun sənədləri var. Onda nə edəcəksiniz? Bax o. İndi biz Azərbaycan hüquqi dövlətdir. Bunları biz bunu həll eləmək üçün məhkəmələrə müraciət. Bəli, məhkəmələrə müraciət etməliyik ki, bu torpağı haqsız verilib, qeyri-qanuni verilibdir. Bəli. Məhkəmələr var, məhkəmələr bu işləri ədalətlə həll eləyər də. Onun çoxunun da müddəti bəlkə də deyirlər 30 ildir, bəlkə də 30 ili bağlamayıblar. Elə özləri kənardan. Siz ilk növbədə siz planlaşdırırsınız ki, əvvəlcə ilk növbədə həmin o icarəyə verilən oliqarxların ixtiyarında olan əmlakların, torpaqların sənədlərini tələb edəcəksiniz. Bəli, tələb edir. Ona biz baxmalıyıq. Birinci biz bir komissiyada öfşməliyik torpaqları. O pay torpaqların yox. Pay torpağı müəllim məsələdir ki, şəxsi torpaqdır. Sata da bilər, bağışlaya da bilər. Amma bələdiyyə torpaqları bəli, o ölçülməlidir ki, neçə hektardır. Neçə hektar bu kəndin bələdiyyə torpağı var. Onlar sonra çoxdur. Məlumata görə 800 ədəd deyirlər, 1000 hektara yaxın bələdiyyə torpağı var. İndi biz bilmirik onu. Əlimizdə heç bir sənəd yoxdur. İnçənin altında nə qədər torpaqlar var hamısı. Bunları bir ölçmək lazımdır. Araşdırmaq lazımdır. Bunların heç biri bəlkə də illərlə pul ödəməyib bizə. Bəlkə heç qeyri-qanuni götürüb müqavilənin vaxtı başa çatıbdır. Bunları aydınlaş. Ehtiyacı olana torpaq vermək lazımdır. İmkansız torpaq vermək lazımdır, getsin dolansın. Əgər onlar səs verib bizi seçiblərsə, biz də onlara dəstək verib onlara torpaq verməliyik. Bizim ayrı nə işimiz ola bilər ki, torpaqdan başqa? Maddi imkan o qədər güclü deyil ki, onlara vəsaitlə kömək eləyəsən. Yəni onları kəndçinin də dolandırdığın əsas sahə torpaqdır da. Onlara pambıq vermə, dövlətin də strateji məhsulu pambıqdır. Get pambıq ək, qazan, bələdiyyə də indi o rüsumunu ödə, qalan da qalsın sənin. Amma bunları aydınlaşdırmaq lazımdır. Çox maraqlı ki, seçkilərdə insanlar gəlib deyir ki, mənim ikinci oğlumu evləndirə bilmirəm. Mən 8 ton torpaq tapıb oğluma bir məhlə yer tikə bilmirəm. Və yaxud da bəli, bəli. İndi bizdə bir yerlərin olmaması. Bəli, bəli. Bizdə bir yer var, köhnə maşın traktor stansiyası idi. Götürüb bir qaçqına veriblər, 2 hektar torpağı zəbt eləyiblər. Bu qaçqınaq yeri adamı deyir, buna torpaq verilə bilməz. İndi onu da aydınlaşdırmaq lazımdır. Bunu bir 25 adamın torpağı ilə 8 otdan bu. Növbədə gözləyənlər var. Ciddi problemlər var. Ciddi problemlər var. Bunları aydınlaşdırmaq lazımdır ki, birinci bunlar. Bu da güzəşdə olmamalıdır. İnsanların gərək etimadını qazansın. İnsanlar sadə səs veribsə, etimadını gərək qazanasın. Tamamilə doğrudur. Bəzən elə olur ki, atılan səhv addımlar, aparılan səhv siyasət, onlar da öz gözəl torpaqlarına getsin, bizim də problemlərimiz həll olsun. Bu ən yaxşısı budur. İnşallah, inşallah. Əziz tamaşaçılar, bununla da bizə ayrılan vaxt sona çatır. Sağ olun, sağlıqla qalın.